Aparıcı Zaur Kemal əslində kimdir? Bu kimi xəbərlər üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Zaur Kemal oğlu Gülməmmədov 19 dekabr 1974-cü ildə Gürcüstan SSR-də dünyaya gəlib. Orta məktəbi Bolnisi rayonunda başa vurduqdan sonra 1993-cü ildə Azərbaycan Dövlət İncəsənət Universitetinin Televiziya rejissorluğu fakültəsinə daxil olub. 1997-ci ildə təhsilini başa vurub. Evlidir. Bartu və Rüstəm adlı 2 oğlan övladı var. Caur Kəmalla müsahibədə verilən suallardan biri: Ailənizi efirdən uzaq saxlamırsınız. Oğullarınızın fotolarını sosial şəbəkədə paylaşmırsınız. Amma xanımınız heç vaxt görünməyib. Ailə ilə gündəmə gəlməyi sevməmişəm ailə ayrı bir respublikadır. Evlənəndə yoldaşım elə düşünürdü ki, məşhurə ərə gəlir. Bütün günü tədbirlər, gəzmək. Başı saldım ki, ev işi olacaq. Hərdən harasa getmək də olar. Öz də hara-sə getmək istəmir. Bir dəfə bu şəhərdənin konsertinə getdik. Hamı baxırdı, narahat olurdu. Natavan Həbibi gəldi, yaxınlaşdı, bizi vəziyyətdən çıxartdı. İkimiz də pis vəziyyətdə qalmışdıq həmişə deyir ki, Bakıda yox, xarışda istirahət edək. Mənimlə çox nadir halda harasa gedər. Hər yerə tək gedər ya da mənim qardaşımla gedir. Yoldaşımla tanışlığım bibim gilin qonşusu idi. Mənə zorla nəsə etdirmək olmaz. Anama deyəndə deyib ki, bu əlləmqəlləm adamdır, qarışmıram, kimi istəyirsə alsın. İstək olmadan ailə qurmaq olmaz. Xanımım çalışır, tarix müəlliməsidir. Oğluğuma çatmır ki, atası tanınmışdır. Balacanı hərdən bağçaya aparırdım, müəllimlər yaxınlaşır, şəkil çəkdirir. Böyük oğlum da görür, deyir ki, mən də apar məktəbə. Deyirəm, niyə? Deyir, qoy dostlarım bilsin ki, mən kimin oğluyam. İndi balaca oğlum 6-cı sinfə gedir. Zaur bəy, ailədə qısqanclıq olurmu? Əlbəttə çox. Evdə sosial şəbəkədən istifadə etmirlər. Qohumlardan kimsə efirdə müqayənə ilə çəkdirdiyim şəkilləri WhatsApp-a göndərir. Deyirlər, Zaur belə sözdədi. Yoldaşım eştdəndə dərindliyinə getmir. Ətrafdakılar şişirdir, nələrsə deyirlər. Mənim də qadağalarım olur. O olmaz, bu olmaz. Hər də mənə deyirlər ki, köhnə fikirli adamsan. Mən belə istəmişəm. Deməsinlər ki, Zaur efirdə nələr danışır, amma həyatda elə deyil. Bu şeyləri hər zaman qorumuşam. Zaur Kəmal nədən qorxur? İnsan illərlə hörmət yığır. Onu itirmək qorxusu var məndə. Hər zaman addım-atımda düşünürəm. Çalışıram ailədə problemim olmasın. Övladlarım böyüyəndə ağıllı olsunlar. Elə məşhurlar var ki, qız və ya oğlan övladları onları hörmətdən salır. Həmin şeylərdən qorxuram. Saur Kemal efirdə çox sərt, acı dil biri kimi görünür. Buna görə həm tənqid edilirsiniz, həm də sevilirsiniz. Instagram səhifəmdə mənə kobud özündən razı, sən kimsən yazırlar. Mən buyam, rola girmirəm. Bir də tamaşaçılar efirdə müğənnilə etdiyim zarafatları ciddi qəbul edirlər. Deyirlər Zaur falan kəsi sındırdı. Bunlar şoudur, qonaq da əyləncəyə gəlib. Bizdə əyləncə qəbul olunmur. Müğənnilə olan söhbətlər efirdən sonra söz-söhbətə səbəb olub, gedir ətrafındakı insanlar qızışdırır. Bir dəfə məyxana ifadəsi Ələkbərlə verilmişdə zarafatlaşmışdım. Gedib qonşular deyib ki, Zaur səni sındırdı. İkinci dəfə proqrama hazırlıqlı gəlmişdi. Soruşuram ki, nə olub səndə? Nə deyirəm, cavab verirsən, yerə göyə sığmırsan. Qeyd edək ki, Zaur Kəmal aparıcılıq fəaliyyətinə 1998-ci ildən başlayıb. İlk dəfə Burç FM radiosunda Poliqon verlişinin aparıcısı olub. Daha sonra Xəzər TV-də teleparaçıq fəaliyyətinə başlayıb. Televiziyada İqlayihəsi Ayzarvel olub. Daha sonra 5d5 layihəsi ilə məşhurlaşıb. 2016-cı ildə Əməkdar Mədəniyyət İşçisi adına layiq görülüb. 2018-ci ildən Radio Xəzər və 100.5 FM radiorlarının direktordur.